İmam Hüseyin ağa Allah'la münazat elədi. Özü nə dedi, özü bilir. İlahi, mən də sənə qurban. Uşaqlarım da sənə qurban. Əkbər nədir, əsğər nədir, Qur'an əvəzində. Ey kaş 114 ola oğlum mənim Allah. Qurban verəm hər sureyi Qur'an əvəzində. Güldən də gözəl güllərimin rəngi saralsın. Olsun qol-i İslam şükufan əvəzində. Bülbüllərimin yansa da kaşanəsi yansın. Yassın natikanlıqda gülüstan əvəzində. İlahi, mən də səninkiyəm. Balalarım da səninkidir. Rizən bi qəzaik. Həzrət özü münacatın eləyib. İsarın da eləyib, qərarın da qəbul eləyib. Bəni Haşim oturur, deyir, biz gərək birinci özümüzü fəda eləyək. Ağamız Hüseynə və İslam'a. Onların hamısının başında Həzrəti Əbəlfəz ağadır. Həzrəti Əbəlfəz Həzrətin xidmətindədir. Ağa nə buyurur, onun qulluğundadır. Amma görür ki, sahabələr, Bəni Haşim bir-bir şəhid olublar. Ağadan icazə istəyir. Yapışıb daməni Mevlayə vəfadarindən, elə bil hacı tutub Kəbənin əstarindən, şəbnəmi xiclət axur laləyə ruxsarindən, Yusif heyrətdə qalıb gərmiyə bazarindən, harda Yusif bu qədər gərmiyə bazar eləyir? Həzrətə yalvarır, ağa, icazə verirsən mənə. Darxur qəlbim, əbadə görürəm Əkbərimi. İcazə verirsən mənə. Ağa icazə verdi, amma nəyə? Dedi, Əbbas, uşaqlar susuzdular. Səndən istəyim budur ki, götürəsən məşki, gedəsən şəriənin fəratın içərisində doldurub gətirəsən. Durdu ayağa, hərəkət elədi, mən o xırdalıqlarına girmirəm. Gəldi, nə qədər adam qoymuşdular oradakı qoruxçu, heç kim sua əl apara bilməsin. Həzrət onlarla girdi müharibiyə, onlardan bir neçəsini öldürdü, 80 nəfər yazılılar öldürdü. Ondan sonra girdi suyun içərisinə, atın üstündə oturub, Fərat çayının ortasında, Kərbəlaya gedənlər Fərat çayını görürlər orada. Deyir, yaxşı, məşki doldurum. Sonra fikirləşir ki, mən məşki doldurub aparsam, özüm də susuzam. Özüm elə burada içim biraz. Özümü doyurum, ondan sonra bunu da aparım xeymələrdə uşaqlar üçün. Əllərin doldurdu suyla, gətirdi, dodaqlarına yaxınlaşdırdı. Elə ki, suyu gətirdi dodaqlarına, neçə vaxtı susuzdu. Dodaqlarına yaxınlaşanda, Fəzəkərə ətəşəl Hüseyn əleyhissəlam. İmam Hüseyn əleyhissəlamın susuzluğunu yad elədi və əhlə beytihi
Fərəməl ma, suyu tökdü yerə. Ya nəfs. Orada şeir oxuyur. Ya nəfs min bədil Hüseyni huni. Ay mənim nəfsim, Hüseyndən sonra sən zəlil olacaqsan. Və bədəhu la kunti əntəkuni. Hüseyndən sonra sən heç yaşamayasan. Hüseyn qala sən yaşayasan. Hazəl Hüseyn şaribul mənuni. Hüseyn ölüm şərbəti içir və təşrəbinə baridəl məini. Amma sən sərin su içirsən. Hüseyn ölüm şərbəti içir, sən sərin su içirsən. Vəllah, ma hazafi alu dini. Dindar adamın işi dör bu iş. Ki Hüseyni orada görə, amma özü burada su içə. Ey Əbəlfəz, ey rəis-i zümreyi əhl-i vəfa, əbd-i salih mənsəbin Allah sənə etmiş əta, nəhri aldın içmədün su, nəfsü və aləm fəda, su kənarində susuz səqqa, səlam olsun sənə. Su kənarində susuz səqqa, səlam olsun sənə. İmam Hüseyn əleyhissəlam axir günü, axir saatlarında namaz qılır. Əbu Sumamə gəldi, dedi, ağa namaz vaxtıdır. Müharibənin şirin yerində. Ağa buyurdu ki, zəkərfə səlam. Cəaləkəllah minəl musəllin əzzakirin. Allah səni namaz qılanlardan, həqiqi namaz qılanlardan eləsin. Namazı yad elədi. Deyin bunlara, dayansınlar, ta inki biz namaz qılaq. Onlar qəbul eləmədilər. Həsin ibn-i Nümeyr, Ömər Sədin qoşununda fasıqların biriydi. O dedi ki, innəha la tuqbəl. O namaz ki siz qılırsınız, o qəbul olmayacaq. Həbib ibn-i Məzahir cavab verdi. Dedi, zəəmtə ənnəha la tuqbəl min alir rəsul və tuqbəl minkə ya ximar. Səndən qəbul olacaq, amma al peyğəmbərdən qəbul olmayacaq. Həbib ibn-i Məzahiri orada başını kəsdilər. Şəhid oldu. Həzrət buyurdu, iki nəfər, üç nəfər orada buyurdu. Səid ibn-i Əbdillah, Züheyr ibn-i Qeyn. Dedi, dayanın qabaqda, mən namaz qılım. Bir iddia ilə gəldilər. Ala zöhrü qıldılar, xov qıldılar, nə qıldılar? Orada namazı qıldılar. Həzrət namazı qutarandan sonra Səid ibn-i Əbdullah neçə dənə ona ox dəymişdi. Yıxıldı yerə. Yerə yıxılanda deyə gördük, Səid münacat eləyir. Deyir, ilahi, bu qovma lənət elə. Necə ki, Ad və Səmud qovmuna lənət elədi. Mənim səlamımı Peyğəmbərə yetir. Və bu yaralar ki mənə dəyib, bu yaralar Peyğəmbərin balasının himayət yolunda bunlar mənə dəyib. Və inşallah mən bunların hamısının əcrin və savabın görəcəyəm. Gözlərin açdı gördü Həzrət Baxırmının cəmalinə. Bu da gözləri ilə baxdı Həzrətin cəmalına, axır sözü Həzrətə bu oldu. Dedi, Əvfeytü yəbnə Rəsulillah, mən öz əhdimə vəfa elədim. Ağa buyurdu ki, nəm, əntə əmami fil cənnə, cənnətə girəndə sən mənim qabağımda olacaqsan. Əmr adında bir nəfər var idi,
O da orada şehit oldu. Ona da ox dəymişdi. O da axır saatlarında, dəqiqələrində o cümləni eşitdi ondan. Bu da dedi, dedim mən də vəfa elədim. Yəbnə Rəsulillah, Həzrət buyurdu ki, Nəm əntə əmami fil cənnə. Sən də cənnətə gedəndə mənim qabağımda olacaqsan. Amma ona bu cümləni artırdı. Buyurdu, Fəqrə Rəsuləllah minni əssəlam. Peyğəmbərə məndən salam çatdırarsan. Və əlimhu ənni fil isr. Denən ki, ya Rəsuləllah, mən də bunun arxasıcan gəlirəm. Gəlirəm sənin ziyarətüvə. Bax, bunlar hamısı nümunədir Kərbəlanın isarından. Özün verir, sinəsin verir oxlara, oxların qabağına, ta in ki, İmam Hüseyn əleyhissəlamın istədiki olsun. Xanımlar və ağalar, heç fərqi yoxdur. İmam Səccad əleyhissəlam deyir, mən gördüm, Kərbəladan Şamə kimin bir gecə xanım Zeynəb gecə namazı tərk eləmədi. Amma bir gecə gördüm, otduq yeri namaz qılır. Soruşdum, bibi, nə əcəb sən otduq yeri namaz qılırsan? Dedi, uşaqlara gətirirlər, yemək verirlər, az verirlər, uşaqlar doymur. Mən öz payımı verirəm bunlara, ona görə neçə gündür çörək yeməmişəm, ayağa dura bilmirəm. Bax, bunlar bu isarın nəticəsidir, bugün sən namaz qılırsan. Bu isarın nəticəsidir. Hüseyninlə Zeynəbin zəhmətinin nəticəsidir. Bugün sən Hüseynə ağlayırsan, Hüseyni tanıyırsan. İnsan dünyaya gələ, Hüseyni tanımaya gedə, nə üçün gəlib dünyaya? Karivan qəydir, Kufə, Şam, hamısın gediblər, indi karivan gəlir Mədiniyə. Şəhidlər dəfn olub, əsirləri gətirirlər. Mədiniyə girəndə Bəşir qabaqda getdi xəbər versin. Ki cəmaat hazırlaşsın, Hüseynin karivanında əsirlər qəydir Mədiniyə. Çıxsınlar, qarşılasınlar. Deyir, Ümmülbənini gördüm. Gəldim, salam verdim, baxdı mənə, mən də xəbər verirəm ki, belədir vəziyyət, karivan gəlir. Deyir, Ümmülbənin dedi ki, Bəşir, Hüseyndən nə xəbər? Deyir, dedim ki, Ümmülbənin, Həzrət Əbəlfəzdən ad gətirdim, Əbəlfəzi şəhid eləyiblər. Deyir, mənə cavab vermədi, dedi, Hüseyni soruşuram, Hüseyndən nə xəbər? Dedim, o birsiləri də şəhid elədilər. On şəhid olub, Fəzli şəhid olub, Cəfər şəhid olub, o birisi oğlanların da şəhid oldu. Deyir, dedi, Bəşir, Hüseyn ibn-i Əlidən nə xəbər? Ondan sonra deyir, dedim ki, Hüseyni də şəhid elədilər. Ağladı, dedi, elə bil ki, ürəyimin damarların qırdın sən.